Bakının Heydər Əliyev prospektinin əsas yolunda hərəkət məhdudlaşdırılıb. Bakı Nəqliyyat Agentliyinə istinadla xəbər veririk ki, Bakının Heydər Əliyev prospektində baş verən ağır yol nəqliyyat hadisəsi səbəbindən Koroğlu metro stansiyası istiqamətində əsas yolda hərəkət məhdudlaşdırılıb. Məlumata görə, hazırda Koroğlu istiqamətində kənar yolda, eləcə də Xətai prospektindən və Yusif Səfər küçəsindən Heydər Əliyev prospektinə çıxışda nəqliyyat vasitələrinin hərəkətində sıxlıq müşahidə olunur. Sıxlıqla əlaqədar Heydər Əliyev prospektindən keçən bütün marşrut xətləri üzrə avtobusların hərəkətində çətinliklər yaranıb.